Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov ölkəmizdə keçiriləcək növbədən kənar parlament seçkilərini izləmək üçün Azərbaycanda səfərdə olan Pakistan müşahidə missiyasının rəhbəri, Pakistan Mərkəzi Seçki Komissiyasının sədri Sultan Muhammadın rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşüb. Azərbaycanla Pakistan arasında sıx dostluq və strateji tərəfdaşlıq əlaqələrindən danışan Mərkəzi Seçki Komissiyasının sədri nümayəndə heyətinin sentyabrın 1-də keçiriləcək seçki prosesinə hazırlıqla bağlı ətraflı məlumatlandırıb. Azərbaycanda hazırda səs vermə hüququna malik 6 milyondan çox seçici olduğunu bildirən Məzahir Pənahov seçkilərdə 990 namizədin mübarizə apardığını deyib. Parlament seçkilərinin xalqımız üçün əlamətlər olduğunu vurğulayan Məzahir Pənahov, Milli Məclisə seçkilərin 30 ildən sonra ilk dəfə Azərbaycanın bütün ərazilərində keçiriləcəyini bildirib. Pakistan Mərkəzi Seçki Komissiyasının sədri Sultan Muhammad, Pakistanın Azərbaycanın dost ölkə olduğunu, ölkəmizin ərazi bütövlüyü məsələsində rəsmi İslamabada hər zaman dəstək göstərdiyini vurğulayıb. Həmçinin sədr Azərbaycanda növbədən kənar parlament seçkilərinə hazırlığın yüksək səviyyədə təşkil edildiyini və seçki qanunvericiliyinin beynəlxalq standartlara uyğun olduğunu da diqqətə çatdırıb.